Avqustun 12-sində Qazaxıstanın Aktau şəhərində Xəzəryanın dövlətlərinin dövlət başçılarının 5-ci zirvə toplantısında sənədlərin imzalanması mərasimi olub. Xəzər dənizinin hüquqi statusu haqqında komissiyanı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, Qazaxıstan prezidenti Nursultan Nazarbayev, Rusiya prezidenti Vladimir Putin, İran prezidenti Həsən Ruhani və Türkmenistan prezidenti Qurbanqulu Berdiməhəmmədov imzalayıblar. Xəzər dənizinin hüquqi statusu müəyyənləşdirilməsi ilə bağlı 1996-cı ildən konkret sənəd üzrə aparılan danışıqlar öz məntiqi nəticəsini verdi. Xəzər dənizinin hüquqi statusunu təsbit edən yeni beynəlxalq komissiya ümumilikdə 24 maddədən ibarətdir. Sənəddə ərazi suları, dəniz sərhədləri, dənizin dibinin bölgüsü, naviqasiya qaydaları, balıqovu hüquqları, ətraf mühitin qorunması, dəniz elmi tədqiqatları, hərbi əməkdaşlıq məsələləri, dənizin sərvətlərindən istifadə və başqa məqamların tənzimlənməsi yer alır. Konvensiyanın imzalanmasına qlobal miqyasda böyük maraq var idi. Dünyanın müxtəlif ölkələrindən xeyli sayda jurnalist sammitin gedişini izləyirdi. Əlbəttə ki, bu həm də Xəzərin yerləşdiyi geopolitik mövqe ilə bağlıdır. Çünki Xəzər adi su hövzəsi hesab olunmur. Onun dibində milyardlarla barel neft və trilyonlarla kubmetr təsdiqlənmiş qaz ehtiyatları var. Əslində Xəzərin statusuna görə mübahisələrin bu qədər uzun müddət sürməsinin əsas səbəbi də elə bu hesab olunur. İllərlə davam edən müzakirələr zamanı ən mübahisəli məqam Xəzərin göl və ya dəniz olması ilə bağlı idi. Çünki bu amil onun statusunun müəyyənləşdirilməsinə və bölgüsündə həllici faktor idi. Xəzərin göl kimi qəbul olunması onun 5 sahil dövləti arasında bərabər bölüşdürülməsini tələb edirdi. Bu gün imzalanan konvensiyaya görə 5 sahil yəni dövlət Xəzərin dəniz olması barədə ortaq razılıq əldə etdilər. Sammitin yekunlaşmasına dair keçirilən mətbuat konfransında Azərbaycan prezidenti İlham Əliyev bildirib ki, Xəzər dənizinin hüquqi statusu haqqında konvensiya tarixi əhəmiyyətli sənəddir. Azərbaycan bu sənədin hazırlanmasının bütün mərhələlərinə konstruktiv işləyib və digər Xəzərin ölkələri kimi bu sənədin imzalanmasına öz töhfəsini verib. Xəzər dənizinin ümumi hüquqi rejimini müəyyənləşdirən bu mühüm sənədi bu gün imzaladığımız üçün həmkarlarıma fəal işçilərinə görə təşəkkürümü bildirmək istərdim. Konvensiya imzalanana qədər də bizim ikitərəfli və çoxtərəfli münasibətlərimiz kimi Xəzər təhlükəsizlik, sabitlik dənizi və Xəzərdə sabitlik və təhlükəsizliyin qarantı idi. Xəzəryanı ölkələr arasında yüksək səviyyədə əməkdaşlıq, etimad və qarşılıqlı fəaliyyət mövcuddur. Bu da təhlükəsizliyin və sabitliyin başlıca qarantıdır. Bu gün Xəzərdə təhlükəsizlik və sabitlik bizim imzaladığımız konvensiya ilə müəyyən olunur. Təbii ki, bu Xəzəryanı ölkələrin sıx qarşılıqlı fəaliyyəti, iqtisadi, nəqliyyat xarakterli məsələlərin, xalqlarımızın həyat səviyyəsinin yaxşılaşdırmasına kömək edəcək məsələlərin həlli üçün geniş perspektivlər açır. İki sahil TV açıqlamasında Milli Məclisin deputatı Elman Nəsirov bildirib ki, bu gün Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi balanslı, çox vektorlu, tərəfləşdirilmiş xarici siyasət kursunun Azərbaycan prezidenti İlham Əliyevin tərəfindən uğurla davam etdirilməsi nəticəsində ölkəmiz beynəlxalq münasibətlərdəki mövqeləri daha da möhkəmlənir. Azərbaycan digər ölkələrlə iki tərəfli əlaqələri daha da genişlənir. Hesab edirəm ki, əgər Azərbaycanın İran, Rusiya, Qazaxıstan, Türkmenistanla iki tərəfli münasibətləri belə yüksək səviyyədə olmasaydı, haqqında bəhs etdiyimiz konvensiyanın imzalanması mümkünsüz olardı. Yəni bu sənəd ilk növbədə Azərbaycan prezidenti İlham Əliyevin xarici siyasətdə iki tərəfli münasibətlər formatına prioritet və istiqamət kimi yaşmasının məntiqi nəticəsi kimi dəyərləndirilməlidir. Bu konvensiyanın imzalanması sözün həqiqi mənasında dövrümüzün mürəkkəb məsələlərinin birinin həll olması deməkdir. Bu regionda sülhə, sabitliyə xidmət edən, Xəzəryanı dövlətlər arasında münasibətlərin yeni səviyyəsini müəyyən edən, yeni mərhələsinin əsasını qoyan bir sənəddir. Bu konvensiya dostluğa, əməkdaşlığa, qardaşlığa xidmət edir. Bu nöqteyi nəzərdən imzalanmış konvensiyanın həm siyasi, həm iqtisadi, həm geoiqtisadi, həm də geostrateji əhəmiyyəti mövcuddur. İmzalanmış konvensiya Xəzərin hüquqi statusunu müəyyənləşdirməklə yanaşı, nəqliyyat, ekologiya və bütövlükdə regionda sülh, təhlükəsizlik məsələlərinin özünə ehtiva edir. Ona görə də bu sənədin qəbulu bütün tərəflər üçün uğurludur. Yəni bu tarixi razılaşma Xəzər dənizinin hüquqi statusu ilə bağlı Xəzəryanı ölkələr arasında uzun illərdir sürən ziddiyyətlərin əməkdaşlıqla əvəz edilməsini təmin edir. Sülhə, təhlükəsizliyə, əməkdaşlığa xidmət edən bu sənədin imzalanması eyni zamanda digər regionlar üçün də böyük əhəmiyyət kəsb edir. Yeni əməkdaşlıq mühiti şimal-cənub və şərq-qərb dəhlizlərinin inkişafına stimul olacaq. Nəticə etibarilə bu Xəzəryanı ölkələrin əməkdaşlığını yeni müstəviyə çıxaracaq. Elman Nəsirov qeyd edib ki, hər zaman olduğu kimi mühüm tarixi əhəmiyyətli sənədin imzalanması ərəfəsində anti-Azərbaycan qüvvələr, erməni lobbisinə yaxın olan siyasi dairələr müxtəlif yollarla belə bir tarixi razılaşmanın əldə edilməsinə mane olmağa çalışırlar. Çünki hamıya aydındır ki, belə bir sənədin imzalanması Azərbaycanın mövqeyini daha da gücləndirəcək, ölkəmiz daha da inkişaf edəcək. Həmin bu qüvvələr bu səbəbdən də yuxularına haram qatıb cürbəcür ssenariləri işə salmaq istəyirdilər. Hər zaman olduğu kimi bu dəfə də onların arzuları ürəklərində qaldı. Son nəticədə Xəzərin hüquqi statusunun müəyyən edilməsi ilə bağlı məsələ həllini tapdı. Yekun konvensiya imzalandı. Bu bir daha onu göstərdi ki, Azərbaycan prezidentinin siyasi iradəsinin, onu qonşu dövlətlərlə apardığı mehriban qonşuluq siyasətinin, qonşu dövlətlərin liderləri ilə yaratdığı sıx ünsiyyətin dostluq münasibətlərinin sayəsində uzun illərdir həllini tapmayan problem öz həllini tapdı. Leyla Şəxəli, Şəmsiyə Əlisoy, Araz Vəli, 2 Sahil TV.